Salam dəyərli müəllimlər, dəyərli tələbələr, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Mən Elnur Mehdi tə bu gün sizlərə növbəti bir sınağın izahını təqdim edəcəm. İzah etməmişdən öncə e, sizlərdən bir xahişimiz var ki, YouTube kanalımıza abunə değilsinizsə kanalımıza abunə olmağı unutmayın ki, bu cür video zəxrlar yayımlandı anında da sizə bildiriş şəklində gəlsin. Eyni zamanda bu videonun rəy bölməsinə keçid edirsiniz. Rəy bölməsində ödənişsiz WhatsApp qrupumuzun linki yerləşdirib, həmin linkə də daxil olaraq bədən siz e, sınaqlarımızdan yararlana bilərsiniz. İndi isə keçək e, suallarımıza izahına. Deyir müəllim şagirdlərə tapşırır ki, yazılışında v hərfi olan, amma tələffüzündə v səsi olmayan sözləri e, seçin. Biz baxırıq ki, bütün sözlərin yazılışında v hərfi var. Bizə lazım tələffüzündə v səsi olmayan söz. Dövlət sözünün tələffüzü ilə olduğu kimi, qalır. yəni tələffüzündə v səsi varsa əgər, demək mənim cavabımda A variantı ola bilməz. Avtoqraf olur baxın. Af fotoqraf baxın v fərzlənməsi baş verir avtomobil olur af tamaməl v fərzlənməsi baş verir avtomat olur af tamam v f əvəzlənməsi baş verir ovlaq sözündə də v olduğu kimi qaldı demək biz beşdə də çıxsa bizim cavabımız olacaq 2 3 4 yəni bu sözlərdə də v səsi yoxdur çünki v f əvəzlənməsi baş verir ikinci sual hansı sözlərdəki nöqtələrin yerinə eyni səs yazılmalıdır Airport sözünü A E R O P O R T o yazılır. Teatr sözünü isə T Adır. Birində o oldu, birində adır. Məhəccər sözündə c yazıldığı halda ağaç sözü olur. Ağaç cüy tərəfə baxırıq. Nifaq sözünün sonunda nifaq k nahaqd olur. Nahaq. Müdrik sözündə olur müdrik, mühüm sözü olur mühüm, biri üydü, biri idi. Dilək söz olur dilək, xışdırıx olduğu halda əmlak sözü olur əmlak. 2 ki olduğu kimi qalır. Demək, hər ikisi səss eyni olan söz, cavab olacaq C bəndidir. 3. Hansı sözdə ki yavəzlenme məsəlinin olduğunu əminliklə demək mümkündür? tənə sözündə əgər biz bu sözü tənə kimi düşünsək, tənə lağ mənasında. Burada k yazılışması yoxdur, çünki j burada bitişdiricilə istifadə olunub. Körpü sözündə sözün kökü körpü və j bitişdiricidir, k yazılışması deyil. Kirpü sözünün sözün kökü kirpü, j burada bitişdiricidir, k yazılışması deyil. Ələk sözündə biz ələk kimi də düşünə bilərik. Yəni zaman deyək ki, ə, əminliklə, deməli sən, burada biz sözün kökü əgər əl ələ və ələ. Deyim çaş məsələn bu unu o ələyə y burada bitişdiricidir. Arz u şəkilində olanda. Dipçək sözündə mütləq sözün üçün dipçəkdir, a ə yönlü halın şəkilçisidir. Demək ki, burada sözün çünki dipçəkdirsə, əgər q yazılmaması baş verib və əminlislə deyə bilirəm. Digər bir halda dipçək sözü yoxdur ki mən orada deyim ki, q yazılmaması yox, bitişdiricidir. Bu heç bir halda bitişdirici deyil, çünki orada sözün kökü dipçəkdir. Cavab olacaq evə. Unvandlandırmaq sözünün fon tərlinə aid deyil. Baxın, olur un van nan, baxın unvan nan dırmah. İki yerdə fərq tələffüz var. L də çevrilir n-ya, q da çevrilir x-ya. Baxın. Sözdə 8 cingiltli bir kar samit var. 1 2 3 4 5 6 7 8 cingiltli. Bir dənə kar var, doğrudur. Bizə deyir ki, aid deyil. Ondursuz 14, 14 hərfdən ibarət. Təbii ki, səs artımı yoxdur vurğu səz almaqda yoxdur. Vurğu sonuncu hecadadır ünvanlandırmaq. Bəli, vurğu sondadır. Deyək ki, yazıçı arasında 2 fərqli məqam var, bəlkə fərqli məqam biz qeyd etdik. Sözdə eyni samitdirsə 5 məqamda işlərin. Baxaq. N samitdirsədi, N1, N2, N3, N4 4 məqamda işlərin. 5-ci məqam isə yoxdur. Cavab olacaq, baxın, e bəndidir. Gəliş növbətə. Deyir qızılı utsa da qara torpaqlar yenə qiymətini özündə saxlar. Tamadın, bu olquf tərəfindən ondadır. Verilmiş nümunələ balı doğru fikri müəyyədin. Ondakı sözlərin hamısının yalnız leksik mənası var ə e, bu meta fikir yanlışdır çünki sözün leksik mənası varsa mütləq onun qrammatik mənası olmalıdı. Yalnız leksik mənası olan söz Azərbaycan dilində yoxdur çünki sözün qrammatik mənası olmalıdı ki onun leksik mənası olsun. Bütün sözlərin qrammatik mənası var hətta şəkilçilərinin də. Demək bu fikir yanlışdır. Nömrədəki sözlərin yalnız qrammatik mənası var? Xeyr, əsas isim hissələri var: qızıl, qiymət, qara, torbaq, yenə bunların hər birisinin leksik mənası var. Bütün də ikinci söz omonimdir. Bəli. Baxın, udmaq sözü omonimdir. Udsa, udmaq sözü omonimdir. Necə omonim? Çünki ud sözü bir musiqi alətidir, eyni zamanda ud da udmaq felidir. Omonim kimi götürə bilərlər ki, C bəndidir. Amon işlənməyib deyirsə, səhvdir, çünki elə ud sözü burda omonimdir. Çox mənalı söz işlənməyib, çox mənalı söz işlənib. Məsələn, qara sözü çox məna aldı. Qara torpaq, qara fikir və s. Çox mənalı işlənməyibsə, işlənib. Bu da yanlışdır. Cavab olacaq C bəndidir altı. Hansı isimlərin qurs növünü dəqiq demək olmaz. Baxın, bizdə isimlər gedir, ha, söhbət isimləndir. Tutum sözünün quruşunu dəqiq deyə bilmərəm. Ağar desəm ki, söhbət tutum, nə? Baxın, tut, tutum. Bu budur düşünə bilərəm. Ən azı mənim tutum, yəni mənim meyvəm, mənim tutum, mənim cilası, mənim almam və sairə. Əgər mən mənim tutum şəklinə düşünsən, baxın, e, demək kök və qramat kimi düşünə bilər. Yəni mən bunu 2 üzü düşünə bilərəm. Elə deyirmi? Dəqiq demək olmur. Bax, birinsən quruşu dəqiq deməsən. 1. Yazı söz eyni zamanda deyirəm ki, məsələn, yazı xoşlayıram. Nəyi? Yazı, yaz fəslini xoşlayıram. Eyni zamanda deyirəm ki, yazı nə ismin mənasında və yazı yazmaqda, lixçə ikisini də deyə bilmirəm. Qar sözünün bir mənası isimdir, bir mənası feildir. Bizə deyir ki, isimlərini olsun, götürmürəm. Dolu sözün bir mənası isim, bir mənası feildir. Dolu qap sifətdir, götürə bilmirəm. Baxım sözünün bir mənası isim olduğu halda düzəltmə olar, amma ikinci halda feildir, götürmürəm. Baxım nə edim? Havalandırma sözündə havalandırma əgər isim kimi düşünsəm, havalandırma sistemi, nə? Eyni zamanda havalandırma Bu inkarda artıq fel olur, götürmürəm. Bizə ancaq isimlərinə söhbət getdiy üçün cavab olacaq 1 və 2 yanı yəni, C bənd. 7. Hansısı həm isim, həm də sifət kimi düşünülə bilər? Baxın, rəngin sözü istənən halda isimdir. Rəngin, niyağ qarıb rəngin. İnşaatçı sözü istənəndə isimdir. Cari istənən halda isimdir. Sökük sözü. Baxın yoldaşlar, sök, sök. Yazıram ki, sökük bina. Necə bina? Elə deyilmi? İsim bir dəvardirə məsələn. Burada sökük var. Baxın, sökük. Nə? Baxın, sökük. Həmin o o baş verən hadisə sökükdür. Sökük, qırıq, sınıq bu sözlər hər zaman isim kimi işlənə bilər. Cavab olacaq deyim mən də. Xalı sözü istənən halda isim kimi götürülür. İstər bu ə, xalı ə, demək grammat şəkilsi olsun. Xalı məsələn gördüm. İstənilən e, istər xalı, xalça mənasında olsun. Hər ikisi mədə isimdir. Cavab odur C bəndidir. Söküş sözü həm isim, həm də sifət kimi düşünlər. Bilər. Cavab odur D bəndidir. Uyğunsuzluq öyrətdi. Uyğunsuzluq əşyan əlamətini bildirən sifətlər. Nurani, baxın yoldaşlar, nurani keyfiyyət bildirir. 1 yanlışdır. 1 yanlışdır. Əl açıq keyfiyyətdir. 2 yanlışdır. Nə büc əlamətdir, doğrudur. Bizə əlamət deyirsə, əlamətin əlamət üçdür, getdi. Əşyanın keyfiyyətini bildirən. Əl açıq keyfiyyətdir, keyfiyyət də doğrudur. Çalışqan keyfiyyətdir, doğrudur. Qara yaz əlamətdir, yanlışdır. Bizə uyğunsuzluq deyirsə, əgər əlamətin altına keyfər, keyfiyyətin altına əlaməti götürmək. Demək, 1 2 burada yanlış verilib, çünki onlar keyfiyətə aiddir. 4 6 də burada yanlış verir ki, bu da keyfiyyət yox, əlamətə aiddir. Cavab olacaq 1 2, 6 yəni D. 9. Əgər cümlədə sıra sayı varsa, cümlənin neçə tamamlaması olarsa, alınan fikir istənilən halda doğru olar. Cümlədə sıra sayı varsa, baxaq. Deməli cümlədəki sözlərdən ən azı biri düzəltməlidir. Bunu də ya bilmərəm. Çünki sıra sayı mürəkkəb də ola bilər. Sıra sayı varsa, mürəkkəb də. Məsələn yazaram ki 15-ci. Baxın, 5-ci. Belə də məsələn yazaram ki 15-ci binadır. Binadır. Gördünüzmü? 15-ci binadır. Heç burada düzəltmə söz yoxdur, getdi. Sözlərdən ən azı birinin kökü saydır o sıra sayı saydandan düzəlməyə də bilərdi. Məsələn yazıram ki, axırıncı. Baxın, axırıncı, filanıncı və sair getdi. Cümlədəki sözlərin ən azını birində ıncı şəkilçisi var. Bəli, mütləq əca sıra sayı var da sıra sayı ancaq və ancaq ıncı ilə düzəlir. Elə deyilmə? Demək, ki, mütləq ordumuz şəkilçisi var. C doğrudur. Həmçində sadə söz yoxdur, deyə bilmərəm. Məsələn, 5-ci binada binanın sözü ilə sadədir, deyə bilmərəm. Cümlədə kömətin diksası yoxdur. Niyə yoxdur ki? Məsələn, yazıram ki, 5-ci binada söküldü. Məsələn, bağlayıcı orada işlədə bilər. Bu da getdi cavab budur da nə? C bənd. Çünki sıra sayı var, mütləq burada nı şəkilçisi var. Çünki sıra sayı nı şəkilçisi vasitəsilə düzəlir. 10. Hansı cümlədə ismini əvəz edən əvəzli yoxdur? Vaxtı öldürmək özünü öldürmək. Baxın, özünü öldürməkdir. Kimin? Özünü. Kimə cavab verir? Demək, nə ismin əvəzidir. Vətəna sevdirməzdən öncə onu tanıtmaq lazımdır. Onu, nəyi? Baxın, nəyi, yəni vətəni ismi var. Üstün sayılan insanlara bax, yaxından baxdıqda anladım ki, çoxu hər kəs kimi insandır, hər kəs. Hər kəs, baxın, kim kimi, hər kəs kimi isməvəz edib. Yenə də bunu bitirib baxaq. Hamının öz yarışını ötmək kimi hamını var. Ürəksiz yarının hansı bir əsər, baxın hansı e görəsən bu hansı əsər bu sifətəvəzdir gördünmü baxın hansı bir əsər qalmışdı sabahkı günə demək burada ismi yox sifətəvəz edib cavab olacaq baxın e bəndidir 10dır felin təsriflənmə formaları ad bütün sözlər üçün ortaq cəhət bütün sözlər üçün hissəciklər ilə işlənə bilməz xeyr feli bağlım hissəciklər ilə işlənmir bir getdi demək mən birləri cavabımdan atıram hərəkət bildirmə bəli hər birisi fel məsdar feli bağlım istəniləndə hərəkət bildirir 2 Məksəz zərfli ola bilmək xeyr, məksəb ola bilməz. Məsələn, e, beydikdə, sifət, Dörd, beş, iki, İnkar şəzğabildə bilməz. Məksəz zərfli ola bilmək xeyr. Məsələn, bədəşdə feli sifət məksəz zərfli olmur. 3-cü də çıxılmam variantımla götürdük. 4-b yoxsa 2-b? İnkar şəkilçisi qəbul edə bilmək. Bütövlük məsələn bədəşdə baxanda sözü, baxın, baxanda və yaxud da baxanda sözü, yox, e, baxmadan söz. Baxın yazaram ki, baxmadan bax bu söz fel bağlamadı mən bu söz inkar cəhsində artıra bilmərəm elə deyirmi qəbilə bilmək xeyr hamısı qəbilə bilməsə dörddə səhvdir şəxs sonlu qəbilədə bilməmək bəli hər birisinin aidədə bilmərəm də çünki belə dəşdə e, bütün şəxs məsələn məsdər e, feili bağlama şəxs sonlu qəbilədə bilməz elə deyirmi demək 2-nə 5 hər birisi üçün ortaq cəhd kimi götürə bilərik məsəl bu yalnız 2-nin 5 yarısı c bəndidir 12 hansı felə quruluşda sadədir eşələ eş, -ələ, eş ələdi düzəltmə hə dot Dad, dadan dadan düzəltmə yarıldı yarıldı düzəltmə tumarla tumar tumarla düzəltmə boşadı boş boşa boşadı qan qana qanadı dinlədi saatda ağladı saat gördünmü varlandı varlandı düzəltmə bağışladı bağışla bağış sözü yoxdur üzr istəyirəm bağışladı sözü burda bütövlük bağışladı baxın bağışladı demiş. Bağışladı bu da sad. Demək bizim hər ikisədən sözümüzə hansı oldu? D bəndi. Hansı ismin birləşmələrinin aslı tərəfi zərfdir? Çapəki baxır, sifətdir burada. Necə bax? Çünki hərəkətə aiddtir, adlara aiddtir. Sabiranlı düşüncə sifətdir. Bomboş danışmaq. Baxın, bomboş danışmaq ə bomboş sifətdir. Sifətin üstün dərəcəsini yaradıb götürmürəm. Yuxarı mərtəbə, yuxarı sözü, bəli, zərfdir. Geri in, çox geri sözü, zərfdir. Məcavoz 4 və 5. İstənilən halda bunları bir cəf kimi bizə deyir. Tam cavab cavozu 4 və 5, yəni D bəndi. Digər də isə sifətlərdir. Çapəkli sifətdir, sabırlı ana sifətdir, bomboş özü sifətin üstün dərəcəsidir və s. Cavozu 4 və 5, yəni D bəndi. Sonu şəsinin yerinə hansı söz yazıla bilməz? həm kökü, həm də şəkilçi fərq tələffüz olan sözdür. Sanmaq sözə baxın, sanmaq, sanmıq. Kökdə fərq tələffüz olunur, şəkilçidə. Bu getdi. Küləkləmək olur nə? Kürə ləmək. Gördünmü necə? Hər ikisində var. Cömərlər. Sonra kök nədir? Mərd. C şəkilçi, lər də qramşadır. Bax onun nə? Cömərdər. Şəkilçidə də var, sözdə də var, getdi. Elimsizlik. Baxın, elimsiz nə olar? elimin birini artır. Ölümsüzlük, onlar elimsizdir. Baxın, hər ikisində var. Rəqslər ola, baxın, rəqslər. Burada ancaq kökdə var. Şəkilçidə yoxdur. Cavab olacaq el bəndi. 15. Hansı variantda düzəltmə söz yoxdur? Həkim İsfahanı özünü qaddar göstərməyə çalışırdı. İtlər ulaşırdı. Ula, ulaş. Burada var. Ətraf gülşən oldu, nura boyandı boya, boyam, boyant var. Onlara bax, necə didişirlər. Diş-dişirlər var. Bağışlamaq asan deyil ki, hər dəfə. Baxın, bu e, bağışlamaq, bağışla sadə, asan deyil ki, hər dəfə. Bu deyil e, bəndir. Hikmət İsfahan və İsfahani. Gördünmü? İsfahani, Gəncə vəsə bu da düzəltməcə. Baca baxın, e bəndir. Belə dəyərli yoldaşlar, diqqətinizə görə təşəkkür edirəm. İnşallah növbəti videolarla, izahlarla sizlədən görüşmək ümidiylə. Minnətdarım.